Salam əziz dostlar. Yenə də sizinlə Avropa Parlamentinin qarşısındayam və bir neçə mövzulara toxunmaq istərdim. İlk növbədə İlqar bəyin şərti də olsa azadlığa buraxılması ilə bağlı və ailəsi ilə dostlarına qovuşması ilə bağlı təbrik etmək istərdim. Hesab edirəm ki, bu bizim cəmiyyətimizin ilkin belə bir kiçik də olsa, amma qələbəsinin bir təzahürüdür. Və İlqar bəy həqiqətən çox tanınmış siyasətçidir, Real Partiyasının sədridir və mən onu da salamlayıram. Artıq öz salamlarımı özünə də çatdırmışam və hesab edirəm ki, Azərbaycan cəmiyyəti üçün bu böyük bir qələbədir və İlqar bəyi yenə də təbrik etmək istəyirəm. Ona böyük uğurlar arzulayıram. Buna keçməkdən öncə, yəni İlqar bəylə bağlı, ümumiyyətlə bu ölkədə yeni bu siyasi vəziyyətlə bağlı məsələlərə toxunacağıq. Salam bütün dostlar, salamlayan dostları da mən salamlayıram. Hamınıza gözəl gün arzulayıram. İndi ilk növbə olaraq, yəni mən bir balaca ant hərəkatının son addımları ilə bağlı məlumatlar vermək istərdim. Bilirsiniz ki, ant hərəkatının fəaliyyətinin önəmli hissəsi də siyasi məhbuslar ailələrinə yardım göstərmək proqramımızdır və biz artıq hər ay ən ehtiyacı olan siyasi məhbuslar ailələri 10 siyasi məhbus ailəsinə hər ay yardım göstəririk. Ayda hər ailəyə deməli 100 avro məbləğində bu təxminən 200 Azərbaycan manatı təşkil edən məbləğdir və çalışırıq ki, yəni artıq bu 10 nəfərə çatıbdır. Ümid edirik ki, yaxın zamanlarda biz daha çox ailələrə, yəni 20-30 ailələrə məqsədimiz bütün siyasi məhbuslar ailələrinə dəstək verməkdir və çox güman ki, bu məqsədə də biz çatacağıq. Amma əlbəttə ki, bu yardımlar daha çox ant hərəkatının üzvlərinin deməli, pul keçirmələridir. Biz istərdik ki, Azərbaycan cəmiyyəti, bizim soydaşlarımız, digər ölkələrdə yaşayan soydaşlarımız da bu kampaniyaya qoşulsunlar. Bu yardımlar biz tam şəffaf şəkildə həyata keçiririk. Hər bir siyasi məhbus ailəsinə daha çox hesabdan hesaba göndəririk. Hesab edirik ki, bu daha təhlükəsiz bir metoddur. Və digər, yəni kimsə Azərbaycana gedəndə də ailə, yəni siyasi məhbus ailəsi ilə tanışdığı olan insanlara da nəqdi də pullar keçirir və hər siyasi məhbus ailəsi pul qəbul edəndən sonra öz imzasını qoyur və bu da rəsmi sənəd kimi, yəni ant təşkilatında, bizim təşkilatda müzakirə olur və bu çox ciddi olaraq nəzarət edir və hər bir üzvümüz bu pulların ailələrə çatdırılması barədə məlumatı olur. Bu məlumatla tanış ola bilərlər. Eyni zamanda yəni siyasi məhbus ailələri də bu proqram barədə onların da ətraflı məlumatı olur. Biz ehtiyaclara uyğun olaraq bu yardımları aydan aya fərqli ola bilər. Yəni tutaq ki, bizdə məlumat olanda ki, konkret olaraq hansısa ailə daha çox sıxıntıdadır, hansısa ya vəkil pulunu verə bilmirsə, ya digər xəstəliklə bağlı hansısa məsələlər olanda bu ailələrə daha çox fikir yönəldirik və hesab edirəm ki, bu hər bir Azərbaycanlının borcudur. Mən sizə deyim ki, bu o nəzir verilir ha. Mən hesab edirəm ki, nəzir yerinə, bax, bu hər bir siyasi ailəyə yardım göstərmək Allah qarşısında ən böyük addımdır və Allah qarşısında da ən xoş addım ola bilər. Ona görə mən bütün dostları, bizim soydaşlarımızı bu aksiyaya dəvət edirəm. Bizim artıq belə müvəqqəti hesabımız var. Yaxınlarda rəsmi bu siyasi məhbuslara yardım
üçün hesabımızı da göndərəcəyik və hər bir dost ki, yəni bu hesaba pul köçürəcək, onun pulları necə xərclənməsi barədə, hansı ailəyə, hansı məbləqdə və ailənin qəbul etməyinin təsdiqini də, təsdiq edici sənədlərini də biz təqdim edə bilərik. Və artıq, yəni, ant hərəkatı ilk növbədə, yəni, 4-5 ailəyə yardım göstərdi. Bu rəqəm 10 ailəyə gəlib çıxıbdı və yenə deyirəm ki, bizim sentyabr ayında ant hərəkatının qurultayı olacaqdı və bu qurultayda çox güman ki, biz, yəni, bu ailələrin sayını da artıra biləcəyik. Bununla bağlı biz indi bir klip də hazırlayırıq ki, daha çox insanları bu yardım layihəsinə cəlb etmək ki, daha çox dostlar bu məsələyə qoşula bilsinlər. Ona görə bir daha da bütün dostları xahiş edirəm ki, bu imkanlı azərbaycanlılar, maşallah, bizim soydaşlarımız Rusiyada, Ukraynada, Qazaxıstanda, Avropa ölkələrində kifayət qədər imkanlı soydaşlarımız var və hesab edirəm ki, bu kampaniyaya qoşulmaq çox önəmli bir və çox savab bir işdir. İlqar Məmmədovun azadlığa buraxılması ilə bağlı da bir neçə söz demək istərdim. Yenə də dediyim kimi İlqar bəyi səmimi qəlbdən təbrik edirəm. Bu böyük bir İlqar bəyi hamı gözləyirdi, cəmiyyətimiz də gözləyirdi, doğmaları da, dostları da gözləyirdi ki, İlqar bəy azadlığa qovuşacaqdı. Və eyni zamanda İlqar bəy yalnız bir dost kimi, bir ailə başçısı kimi deyil, eyni zamanda Azərbaycanda tanınmış bir siyasətçidir, real hərəkatının, real artıq partiyasının sədridir. Və əlbəttə ki, cəmiyyətimizin hər bir yəni yeni hansısa siyasi məhbus azadlığa çıxanda cəmiyyətdə belə bir ruh yüksəkliyi var ki, İlqar bəyin bu müxalifət hərəkatına hansı tövsiyələri olacaqdır və ölkəmizdə yeni vəziyyətin yaradılmasında onun mümkün rolu. Və mən bir çox dostlarla razıyam ki, yəni bizdə cəmiyyətdə ağ atda hansısa bir qəhrəmanı gözləmək yerinə əlbəttə ki, cəmiyyət özü hərəkətə keçməlidir və bütün siyasi qüvvələri dəstəkləməlidir. İlqar bəyin yəni azadlığa çıxması ilə bağlı əlbəttə ki, real partiyası bir və əvvəllər hərəkət olan vaxtlarda, İlqar bəy azadlıqda olmayan vaxtda çaşqınlıq var idi. Əlbəttə bu normaldır. Lider, partiyanın lideri həbsdə olanda hansısa ciddi addımlar atmaq çətin olur və bu günləri vəziyyət fərqlidir və mən əminəm ki və hesab edirəm ki, əlbəttə ki bu günləri yəni müxalifətin uzun müddətdir bu mövzu müzakirə olunur ki, müxalifətin birləşməsi və hesab edirəm ki, İlqar Məmmədovun azadlığa çıxmasından sonra müxalifətin birləşməsi üçün yeni imkanlar yaranır. Yəni İlqar bəyin azadlığa çıxması üçün bütün yəni fəal siyasi qüvvələr fəaliyyət göstərdi, addımlar atırdı. Həm Milli Şura, həm Müsavat Partiyası, həm Ant Hərəkatı da bunu da biz gəlir açıq deyək ki, Ant Hərəkatı bu səylərini həddindən artıq çox səylər göstərmişdi. Biz Avropa Şurasında, Avropa Parlamentində bu məsələni ən yüksək səviyyələrdə qaldırmışdıq və əlbəttə ki hesab edirəm ki, bu günləri bax, İlqar bəy də bunu nəzər almalıdır. Hakimiyyətdə uzun müddət olan bir şəxs kimi tövsiyəm də var ki, hakimiyyət indiki mərhələdə çalışacaq ki, hər zaman olduğu kimi bu siyasi partiyalar arasında hansısa gərginliklər yaratsın. Trollar, bax, mən görürüm artıq trollar da yenidən fəallaşıb ki, hə, kim liderdir, hansı siyasi qüvvə daha çox lider ola bilər və bu da deməli, düşünülmüş şəkildə cəmiyyətə buraxılır ki, cəmiyyətdə çaşqınlıq yaransın,
belə düşüncə yaransın ki, hə, bax, müxalifətdə birlik yoxdur, müxalifət parçalanır, bu liderlik məsələsi ətrafında söz-söhbət var.